çox sevirəm sizi. Mən çox şanslıyam. Çünki sizin kimi əvəz olunmaz şagirdlərim var. 4 il bundan əvvəl məktəbə qədəm qoyduğunuz zaman hərəniz bir körpə fidan idiniz. İlk dəfə qələm tutmağı öyrətdiyim o balaca əllərinizdə artıq elm xəzinəsinin açarlarını daşıyırsınız. Ümid varam ki, min bir zəhmətlə əldə etdiyiniz elm açarları özünüzə, vətənimizə, insanlığa faydalı, işıqlı qapıların açılmasına vəsilə olacaqdır. Həyatda hər şey könlünüzcə olsun, mənim əzizlərim. Hər zaman dürüst, hər zaman xoşbəxt, hər zaman güclü, ağıllı insanlar olacaqsınız. Hər zaman seçilən yox, seçən olacaqsınız. Bu dünyada daim quran, yaradan, varlığı ilə valideynlərinə qürur yaşadan övladlar olacaqsınız. Sizi hər zaman çox sevən, mehriban müəlliməniz.